Lorenzo Ebesilio, 16 Ruslan Tağzadə, 31 Daniel Subotic, 36 Elnur Allahverdiyev, 44 Rafael Santos və 42 Leonardo da Silva. Yuri Siomin Qəbələ komandasının İrəlidə Qəbələnin heyətində Viktor Mendi və Daniel Subotic komandalaşlarından top gözləyirlər. Yəni ki, müdafiəçilər topu ələ keçirən kimi onların istiqamətində ötürəcəklər topu və indi nəyət ki, topu oyuna daxil etmək olar.